Fatih Atemi eski grubunun geçmiş hemsedri Sefir, Rusya diplomatik hizmetinin emeçdar işçisi Vladimir Kazimirov beyan edib ki, Qarabağda yaşayan erməni əhali əslində nə Azərbaycana, nə də Ermənistana güvənir. Onların güvənliyi yeganə ölkə güc Rusiyadır. Bunu mütləq nəzərə almaq lazımdır. Kazimirovun qərəzli olmağı erməni pərəstliyi Azərbaycanda kifayət qədər məlumdur. Kazimirov 1992-96-cı illərdə Rusiyanın Minsk qrupunda həmsədri olub. Onun qədər odioz, Azərbaycana qarşı mənfi münasibət bəsləyən, Qarabağ danışıqlarını təhrif olunmuş şəkildə təqdim edən ikinci bir diplomat təsəvvür etmək çətindir. Məhz Kazimirovun həmsədrliyi dövründə Şuşa və Qarabağ ətrafında yerləşən 7 rayon Ermənistan tərəfindən işğal edildi. Ancaq bir dəfə də olsun Kazimirov Ermənistana yönəlik bir cümlə belə tənqidi fikir səsləndirmədi və hər dəfə həyasızcasına Azərbaycanı günahlandırdı. 2000-ci ildə rəsmi diplomatik fəaliyyəti başa çatsa da, yenə müsahibələrində, yazılarında daim Azərbaycanı qaralamaqla məşğul olur. Burada diqqət çəkən məqam odur ki, Kazimirov indiyə qədər məsələyə bu şəkildə yanaşmır. Kazimirov bu açılamasının ara sıra Rusiyanın bəzi dairələrini gündəmə gətirdiyi Qarabağda Rus icması mövcuddur fikrindən sonra səslənməsi diqqət çəkir. Məsələyə münasibət bildirən Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayevin fikrincə, Kazimirovun bu fikirləri səsləndirməsi təsadüfi deyil. Çünki Qarabağla bağlı proseslər çox sürətlə inkişaf edir. Son aylar Ermənistan-Azərbaycan sərhədində baş verənlərə çox böyük maraq var. Bir tərəfdən Amerika Birləşmiş Ştatları, o biri tərəfdən Avropa İttifaqı proseslərə təsir etməyə çalışır. Bütün bunlar isə təbii ki, Rusiyanı çox narahat edir. Rusiya istəyir ki, Qarabağ erməniləri ancaq ona tabi olsun. Nəzərə almalıyıq ki, Rusiya vətən müharibəsinin sonlarında Xankəndinin azad olunmasına imkan vermədi. 10 noyabrdan sonra isə bütün vasitələrlə Qarabağı tərk edən ermənilərin geri qayıtmasına şərait yaratdı. Yeri gələndə Rusiya Qarabağ separatçıları vasitəsilə Ermənistana da təzyiq edir. O da həqiqətdir ki, Qarabağdakı ermənilər daha çox Rusiyaya inanır nəinki Paşinyan hakimiyyətinə. Və açıq şəkildə deyirlər ki, Paşinyanın onları müdafiə etmək gücü yoxdur. Bu səbəbdən də Rusiya Qarabağ erməniləri üzərindən növbəti oyun oynamaq istəyir. Kazimirovun məlum bədnam açıqlamaları da təsadüfi deyil və ona verilən tezislərə sökənir.